sən o dəqiq afaq kəmcəlsən. Sənin bir şeyə baxıram da, mən o qalmaqallı şeylər eləyirsən. Bıdış, bıdış, baxıram əlaqə. Gəl qalmaqal yaradaq da ikimiz. Bax, sən denən qal, mən deyəcəm qalmayacağım. Denən. Mən səni başa düşdüm, afaq Gəncəli xanım. At denən, ma at denən. Səndən yığmışam neçə vaxt orada tıdış tıdış eləyirsən. Yox. Bəlkə hə. Elə hə. İndidən sıxır elə. Sən elçiz at düşən olur. Mənə. Baba. Olur. Mən sənə nə istəyirsən göstərim, bir dənə diqqət göstərəməyəcəm. Sən bu şov biznes aləmində kimlə yola getmirsən? Hamısını bloka salmışam. Kimdə? Qorxursan adını deməyə. Denən adını demə. Ay uçan quşlar, tararam. Bir qanat salın, tararam. Xüsusi sponsor Bizon Enerji, sponsor İDə Parfümeri, FAV Avtomobilləri, təşkilatı dəstək Kasab Dönər.